Ermənistan tərəfi Mingəçevir su anbarını vuracaqları barədə iddialar səsləndirib. Bununla bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı Oxu Azın sorğusuna cavab olaraq bildirib ki, Mingəçevir su anbarının yerləşdiyi ərazinin relyefi, bu tikilidə aparılmış möhkəmləndirmə işləri, həmçinin hava hücumundan müdafiə qoşunlarımızın sərəncamında olan müasir hava hücumundan müdafiə vasitələri strateji obyektlərimizi vurmağa imkan vermir. Eyni zamanda Ermənistan tərəfi unutmamalıdır ki, ordumuzun silahlanmasında olan ən yeni raket sistemləri Metsamur AES-ini yüksək dəqiqliklə vurmağa imkan verir ki, bu da Ermənistan üçün böyük fəlakətə səbəb ola bilər.